Qarabağın və Şərqi Zəngəzurun bərpası prosesi mərhələlərə bölünüb, böyük qayıdış proqramı qəbul edilib, proqramın icrası üçün maliyyə resursları səfərbər edilib. Bugünə qədər dollar ekvivalentində infrastruktur və şəhərsalma məqsədləri üçün ilin sonuna qədər nəzərdə tutulan xərclər hardasa 7 milyard Amerika dollarına bərabər olacaqdır. Yəni bu ancaq başlanğıcdır. Mərhələlərə bölünən bu proqramın icrası da nə qədər çəkəcək bunu demək çətindir. Çünki birinci mərhələdə bizim əsas vəzifəmiz 8 şəhəri və 100 kəndi yenidən qurmaqdır. Və artıq bir neçə yaşayış məntəqəsində insanlar məskunlaşıb. Ağalı kəndi, Zəngilan rayonu, Talış kəndi, Tərtər rayonu və Laçın şəhəri. Ancaq bu proses tədricən gedir. İşğaldan əziyyət çəkən 1 milyon insan onlar öz dədə-baba torpaqlarına qayıtmalıdırlar. Onu da bildirməliyəm ki, bərpa işlərinə start verməzdən öncə biz keçmiş köçkünlər arasında qeyri-rəsmi sorğu keçirdik ki, onlar öz dədə-baba torpaqlarına qayıtmaq fikrindədirlər, yoxsa yox. Və sevinci halından ibarətdir ki, məcburi köçkünlərin mütləq əksəriyyəti müsbət cavab verir. Bu da təbii ki, görüləcək işin həcmini daha da böyüdür və hesab edirəm ki, mərhələli yollarla şəhərlərin bərpası növbəti 5 il ərzində mümkün olacaq. Laçın şəhərinin timsalında mən deyə bilərəm ki, cəmi 8 ay ərzində Laçın şəhəri tamamilə yenidən quruldu və orada 700-dən çox ailə üçün bugün şərait var. Həm fərdi evlər, həm çox mənzilli evlər. İndi sentyabrın 15-inə məktəb də hazır olacaq, uşaq bağçası da hazır olacaq, xəstəxana da hazır olacaq və digər sosial obyektlər də inşa edilir. Ona görə növbəti 5 il ərzində əminəm ki, bütün azad edilmiş şəhərlərdə artıq insanlar yaşayacaqlar. Amma şəhərlərin inkişaf planı əlbəttə ki, daha geniş miqyaslıdır. Çünki, məsəl üçün, əgər Ağdam şəhərini götürsək, işğaldan əvvəlki dövrdə Ağdam şəhərində ardasa 40, bəlkə də 50 min insan yaşayırdı. Bizim baş planımıza görə Ağdam şəhərində 100 minə yaxın insan yaşayacaq. Təbii ki, bütün bunlar mərhələli yollarla ediləcək, çünki vəsait o zaman hərclənməlidir ki, artıq insanlar ora getməyə hazır olsunlar.